Masalda ər həyat yoldaşını qətlə yetirib. Qətli törədən ər daha sonra özünə xəsarət yetirərək intihara cəhd edib. Qətli hadisəsi axşam saatlarında rayonun Təklə kəndində baş verib. Belə ki, 47 yaşlı Yalçın Məmmədov həyat yoldaşı 44 yaşlı İlkanə Məmmədovaya bıçaqla xəsarət yetirərək qətli yetirib. Qətlin ər-arvad arasında yaranmış mübahisə zəminində baş verdiyi bildirilir. Qızın atası bildirir ki, ailə arasında hər hansı bir xoşa gəlməz hal heç vaxt yaşanmayıb. Məmmədov Müseyib, Bahadır oğlu. Müseyib dayı, necə eşitdiniz hadisin qızınız rəhmət? Bizə zəng elədilər, deyirlər ki, belə bir hadisədir, aparıblar Masallıya, mərkəzi xəstəxanaya, biz də gəldik. Uşağı var, 3 yaşında bir uşağı qalıb. Bu bıçaqla vurubdu, bunu belə deyək. Bəli, bəli. Ümumiyyətlə, araları necə olub varın? Münasibətlər yaxşı olub. Hörməti var mənim evladımın, onların tayfalarını danışdırın. Nəfəri gəlin olmalıqın, onlardan soruşun. Çünki onlarla yaşayır, mənlə yaşamayıb, orada yaşayır. Onlardan soruşun, onlar desinlər nəfəri. Kətdə öz kəndinizi dəfn edəcəksiniz? Bəli, bəli, Pirişib, Göktəpə şəhərində dəfn edəcəm. Öz evlərində, yaşadıqları evlərində olub hadisə. Hadisəni törədən Yalçın Məmmədov, İlkanə Məmmədovaya bıçaqla xəsarətlər yetirərək qəsdən öldürdükdən sonra özünə də kütahətlə xəsarət yetirib. O, Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstə Masallı rayon mərkəzi xəstəxanasına döş qəfəsinin kəsilmiş, deşilmiş yaraları ilə daxil olmuşdur. Qan itirmə səbəbindən vəziyyəti çox ağır olduğuna görə dərhal əməliyyatxanaya yerləşdirilmişdir. Hal-hazırda vəziyyəti ağır olduğuna görə reanimasiya şöbəsində intensiv terapiya görməkdədir. İlkanə Məmmədovanın meyidi daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiziya və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Ekspertlərin verəcəyi rəydən sonra ölümün dəqiq səbəbi məlum olacaq. Qeyd edək ki, mərhumun cəsədi doğulduğu Cəllabad rayonunun Göytəbə şəhərində torpağa tapşırılacaq. Faktla bağlı Masallı rayon prokurorluğunda cinayət işi başlanılıb. İbtidai istintaq davam etdirilir.